Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri professor Hacıbaba Əzimov ölkədə konstitusiya zidd olan proseslərin olduğunu qeyd edir. Partiya sədri bildirir ki, elə bunlardan biri də məmurların biznes fəaliyyəti ilə məşğul olmasıdır. Eyni zamanda partiya sədri dövlətin xalqa sökənmədiyini də qeyd edib. Dövlət hüquqi varlıqdır. Daimidir. Ancaq hökumət isə müvəqqətidir, keçicidir. Bütün sivil ölkələrdə dövlətə və hökumətə bu nisbətdə yanaşılır. Amma təəssüf ki, bizdə tam tərsinə bir vəziyyət yaranıb. Yəni, başqa sivil ölkələrdə dövlət əsasdır, qanun şahdır və hər şeydə qanunun ali nəzərə alınaraq həll olunur. Bu məsələ də dediyim kimi Azərbaycanda tamamilə başqa bir qanuna, konstitusiyaya zidd bir vəziyyət yaranıb. Məsələn, konstitusiyamızda göstərilir ki, dövlət hakimiyyətinin yeganə mənbəyi xalqdır. Və yaxud hakimiyyətin mənimsənilməsi xalqa qarşı ağır cinayətdir. Bax, bu maddələr Azərbaycanda açıq şəkildə pozulub. Hakimiyyət xarici düşmən qüvvələrin köməyi ilə bir qrup tərəfindən ələ keçirilib, mənimsənilib. Təkcə hakimiyyət yox, bütün dövlət strukturları mənimsənilib. Əlbəttə, bu çox ağrılı bir vəziyyətdir. Amma tək bu deyil. Konstitusiyada yenə də göstərilir ki, Azərbaycan demokratik, dünyəvi, unitar və hüquqi dövlətdir. Və ona görə də Azərbaycanda hakimiyyətin bölünməsi prinsipi konstitusiyada qeyd olunub və bu çox ciddi məsələ də mövcud hakimiyyət tərəfindən uzun illərdir ki, pozulur. Milli mənəvi əxlaqımız deformasiyaya uğradılıb, yaranmış böhran nəticəsində, işsizlik nəticəsində bizim genofondumuzun mühüm hissəsini təşkil edən gənclərin Azərbaycandan xaricə mühacirət etməsinə səbəb olub bu hakimiyyətin fəaliyyəti və bir sözlə, ümumiyyətlə Azərbaycanın müstəqilliyinin qorunması, Azərbaycanın dövlət quruluşunun qorunması, konstitusiyon quruluşunun qorunması sahəsində son dərəcə böyük, ciddi təhdidlər yaranıb. Başqa sözlə desək, dövlətimizin konstitusiyon əsasları sarsıdılıb. Bunu bir-iki başqa faktla da mən istəyirəm, daha sadə faktlarla təqdim edeyim. Məsələn, əgər diqqət versək, görərik ki, Azərbaycanda məsələn, məmurlar, hakimlər, deputatlar konstitusiya ilə, qanunla, qanuna görə biznes fəaliyyəti ilə məşğul ola bilməz. Deputatlar əgər biznes fəaliyyətinə məşğul olursa, MSK-nın xüsusi qərarı olmalıdır və bunlar deputatlıq səlahiyyətlərinə məhrum edilməlidir. Amma bunların heç biri baş vermir. Bu hakimiyyətdə olan bu adamlar, məmurlar və s. xüsusilə deputatlar biznes fəaliyyəti ilə məşğul olur və Azərbaycanda çox xoşa gəlməz bir vəziyyət yararım. Nədir bu xoşa gəlməz? Baxın, dünyada kölgə iqtisadiyyatı olan ölkələr arasında Azərbaycan birinci yer tutur.
Dünya Bankının rəqəmlərinə görə Azərbaycanda iqtisadiyyatın 60%-ni kölgə iqtisadiyyat təşkil edir. Bu da Azərbaycanın iqtisadi, sosial, siyasi vəziyyətini, xalqın vəziyyətini son dərəcə ağırlaşdırır.